şamil eləyir, uzaq görən eləyir, düşüncəli eləyir, təfəkkürü gücləndirir. Kitab dahidir. Kitabdan aldığın materialı nə ata verir, nə ana verir, nə də müəllim verir. Mən hardan tapım məsələn Nizam haqqında? Nizami deyir, sözün bayaq dedim günəşidir. Deyir, şiir mülkünün şahı sultanı. Sözünlə bəzədin bütün dünyanı. Firdevsüdən aldın söz külçəsini, qoydun sənətin təntərağını. Yəni, bu kişini oxumasa mən hardan bilərəm. O deyir ki, Nizami deyir ki, sözü düşünməmiş söhbətə keçmə. 100 dəfə ölçməsən, bir dəfə biçmə. Görsən, ölçüb biçirmək. Sözü yazır, düşünüb sonra de, sözü müxtəsər, elə danışma ki, bəsti desinlər. Gözəl söz nədir? Gözəl söz birinci məntiqə əsaslanmalıdır. Məntiqə uyğun olmalıdır. İkinci, dinləyiciləri inandırmaq lazımdır. Məsələn, indi burada yoldaşlar əyləşiblər də. Dünyada nə qədər ağac var? Ağacın sahi var, yox, yoxdur ki. Bunların hamısı meyvə verir, vermir ki. Elədir. Meyvələrin hamısı, meyvə verən ağaçların, meyvələrin hamısı şirindir, bəyən. Yox, şirin deyil ki. Deyil, bəli. Alimlərin, gələk alimlərə, alimlərin də nəzəriyyələri, fikirləri, bəyən, hamısı xalqın xeyrinədir. Xeyr, xeyrinə deyil. Eləsi var ki, insanları öldürmək üçün zəhərli maddələr hazırlayırlar. Hə, nə yazıq ki, belə yəqin bizə indi kimyasılar da qulaq asar ola bilər ki, mən bilirəm ki, qulaq asarlar. 1939-cu ildə bir Paul Müller, İsveç alimidir, kimyasıdır. O DDT eşitmişsiniz. Bəli. Orta məktəb keçənlər DDT eşitmişsiniz də, yəqin ki. O zəhərli maddə idi. Onu bıraxdılar, hətta mən özüm də ondan istifadə eləmişəm. O vaxtı pambıq tarlasına gedirdi, kim artıq sofqa yığırdısa, bankaya doldurdu, onun içində də DDT tökürdü, hamısını öldürürdü. Sən demə, bu insanları da öldürür. 1948-ci ildə həmən maddəni Nobel mükafatına təqdim elədilər. Sonra gördülər ki, bu cəmatı qırır, öldürür də. Hələ qırmaq, öldürmələrindən xəbəri yox idi. 1964-cü ildə onu Nazirlər Soveti ləğv elədi. Amma Azərbaycanda 80-ci ilə qədər gedib pul verirdilər, xahiş edirdilər, alsınlar, aparsınlar, pambıq tarlalarına tövsünlər, öldürsünlər. O alimin nəzəriyyəsi bəyəm yaxşıdır, xeyr. O alim gözəldir ki, yəni, onun nəzəriyyələri, onun ixtiraları xalqa xidmət eləsin. Xalqa xidmət eləməyən alimlərə xalqın nifrəti olur həmişə. Doğrudur. Doğrudur, biz sizin dəyərli söhbətlərinizi dinləyəcəyik, Əyüb müəllim. Dəyərli professorumuz, bizim çox sevdiyimiz alimimiz. Bilmirəm kim yazıb, amma yaxşı yazıb ki, dünyada, varsansa bu dünyada, dünyada hər şeyin var, çəkməyə qayğıların, yaşamağa oyun var. Qazaq Yaşlılar Birliyinin sədri, şair Barat Vüsal deyir, Tanrıya uzanan əlin tək bir adı var, onun adı da könüldür. Yəni, göz könüldə, könül gözdə olanda ömür elə bu deməkdir. Gəlin o ömürdən çıxış eləyək, çox sevdiyiniz bir poeziya nümunəsini sizin dilinizdən isti-isti eşidək. Daha sonra Rövşən bəyə dinləyək, daha sonra mən suallarımı yenə sizə bir-bir ötürüm. Olar? Əlbəttə, əlbəttə. Dünyada nə qədər iş var, sənət var, birindən yapışar adil adamlar. Hər kəs öz yerini tutsa həyatda, sanki xəzinə var başının altda. Könül verdiyin iş ucaldar səni, könül vermədiyin qocaldar səni. Zəhmətə arxalan, işə güvənsən, budur tərəqqinin sonu əzəldən. Məsələn, sizin tarınızı mənim balam çala bilməz. Siz də onun qabalını çala bilməzsiniz. Onun səsi heç kimdə yoxdur. Özündə var. Allah sizi qorusun. Tamam, eləyək, buyurun. Thank you.
Həsrətimlə ölürəm gəl bizə hərdən Gözəlim aşıqını sabah əzərdən Dayamam həsrətimlə ölürəm gəl bizə Vəfasız gözəlin olmaz axırı Vahid deyirlər ki, aşıq şakiri Vahid deyirlər ki, aşıq şakiri Eşkin bəlasına saldı bu ceylan Eşkin bəlasına Eşkin bəlasına saldı bu ceylan
Çox sağ olun Firuz müəllim, çox sağ olun Rövşən bəy. Qara gözlərə getmə söylədiniz. Heyranlığınızı bildirdiniz. Amma bəzən gözlər gözlərdən uzaq olsa da, Rövşən bəy, bu da var, könüldən könülə yollar da görünür. Bizə yeni qoşulan dəyərli tamaşaçılarımız, bir daha xoş gördüksün hər birinizi. Dəyərli ifaçımız Rövşən Əlizi dinlədik. Xalq artisti Firuz Əlimi rəhbərlik etdiyi ansambl qonağımızdır, bu instrumental ansamblı. Həm söhbətimiz professor Əyyub Əzizovdu. Əyyub müəllim, elm sizə nə verdi? Çox şey verdi. Bu sualın cavabı genişdir. Amma mən istəyirəm ki, ziyanlıqla bağlı, bugün bizi də, sizi də bir çoxlarını düşündürən məsələdir bu ziyanlıq mövzusu. Hardan başlayır, hardan qutarır, ümumiyyətlə anlayışı şəxsən mənim üçün yoxdur. O mənada ki, gəlin bir balaca müqayisə edək. Günəş nə vaxt çıxır, necə çıxır, hansı zamanda çıxır, biz bunu bəri başdan belə bilmirik. Amma bir həqiqət var ki, o bizim üçün hər zaman doğulur. Ziyalıq da belədir. Mənə gəlir ki, ziyalıq ilk öncə insanı anlamaq qayğısından başlayır. Əyyub müəllim, sizə görə? Elə əvvəl çox gözəl başladın o günəş məsələsi. Deyir, göydə parlasa da nə qədər ulduz, aləmə nur saçan günəşdir yalnız. Ziyalı olmasa, dövlət batar. Dövlətin mayası, nüvəsi ziyalıların əlində. Ziyalısız dövlət yoxdur. Yəni, ziyalı birinci onun gözəl elmi olmalıdır. İkinci, ağıl olmalıdır. Ağıl başqa şeydir. Elm başqa şeydir. Bilik başqa şeydir. Bunların hamısı ayrı-ayrı şeylərdir. Ziyalı birinci onun yüksək estetik zövq olmalıdır. Onun ali rəftar mədəniyyəti olmalıdır. Ziyalının, mən sizə deyim ki, onun elmi, ədəbi, əqidəsi, iffəti, fütuvvəti, bəsirəti olmalıdır. Əgər ziyalıda bu yoxdursa, demək onun heç nəyi yoxdur. Bu var, bu var. Bu varsa, o ziyalı adlanır. Məsələn, sizə bir şey deyim də, əgər insanda bu göz varsa, bəsirət yoxdursa, onun heç nəyi yoxdur. Bəsirət ağıl gözüdür. Ziyalı birinci ağıllı olmalıdır. Biz görmüşük, çox adamlar görmüşük. Siz də görmüşsünüz. Yəni, bunların hamısı eyni deyil ki. Elə deyilmi? Ona görə bəsirət nə deməkdir? Bəsirət öz günahlarını görüb, yəni özünü dərk. Özünü dərk, özünü dərk, güzgülə özünü görüb tanıya bilər. Amma özünün daxilini tanıya bilməz. Onun ancaq o bəsirət yoxdursa, onu özü müəyyən eləyə bilməz. Bəsirət görəndə ibrət alan, eşidəndə düşünməyi bacaran insanlar, insanlara bəsirətli insanlar deyir. Bu da birbaşa ziyalılara aiddir. Yəni, ziyalı həyatın günəşidir. Cəmiyyətin yol göstərənidir. Ziyalısız heç nə yoxdur dünyada. Heç bir şey. Deyir, ağılla, ədəblə yüksələr insan, bu qoşa qanadla hörmət taparsan. Hər şeyin ağıla ehtiyacı var, hər şeyin. Yəni, bir sözlə, dəyərli professorumuz. Amma, bəli, buyurun, buyurun. Amma, üzr istəyirəm, ağılın bircə şeyə ehtiyacı var. O da ədəbdir. Yəni, əgər ağılı varsa, ədəbi yoxdursa, onun boynuna bir daş bağla apar Xəzər dənizinə atlasın.